Ümummilli liderimiz Heydər Əliyevin imzaladığı neft kontraktları xalqımızın firavan gələcəyinin təminatıdır. Əsrin müqaviləsi kimi bütün dünyanın maraq obyektinə çevrilən bu müqavilələrin arzulanan səviyyədə həyata keçirilməsi, reallaşması daha çox onun təhlükəsizliyi ilə bağlıdır. Bu təhlükəsizliyi təmin etmək Xəzər sularında ölkəmizin hərbi dəniz qüvvələrinin üzərinə düşür. Xəzərdə üçrəngli bayrağımızın yüksəldiyi andan ötən vaxt ərzində hərbi dəniz qüvvələri böyük inkişaf yolu keçərək yüksək hazırlığa sahib olub. Müstəqil Azərbaycanımızın hərbi dəniz qüvvələrini formalaşdırmaq, təkmilləşdirmək yolunda hərbi dənizçilərimiz bütün sınaqlardan şərəflə çıxıblar. Ölkə rəhbərliyinin, ordu komandanlığının diqqət və qayğısı sayəsində hərbi dəniz qüvvələrində aparılan quruculuq işlərinin nəticəsində əldə olunan döyüş hazırlığı keçirilən təlimlərdə bir daha sınanır, anbaan yüksəldilir. Xəzərdəki neft qaz çıxarma rayonlarının mühüm strateji obyektlərin mühafizə və müdafiəsi ilə bağlı keçirilən daha bir təlim, daha bir sınaq. Müxtəlif təyinatlı döyüş gəmiləri təlim döyüş planına əsasən müəyyən olmuş ardıcılıqla əsas bazadan çıxaraq açıq dənizdə döyüş mövqələri tuturlar. Bir neçə qrupa bölünən döyüş gəmiləri təyinatları üzrə tapşırıqlarının icrasına başlayır. Gəmilər tam döyüş vəziyyətinə gətirilərək düşmən mövqələrinə zərbə endirməyə hazırlaşırlar. Navigasiya cihazlarının, müşahidə vasitələrinin köməyi ilə dənizdəki düşmən qüvvələri müəyyən olunaraq hədəfə alınır. Əsrlərə bərabər, zəfərlərə yol alıb, tarixlər yaddaşında əbədi bir yol sayıb. Əsrlərə bərabər, zəfərlərə yol alıb, tarixlər yaddaşında əbədi bir yol sayıb. Mavi gözlü Xəzərdə dənizçilər var olsun, müstəqil dövlətimiz hər an bəxtiyar olsun. Azərbaycan Xəzər dəniz, Xəzər dəniz gəmiçilik. Günəş kimi parlayır.